Ağıllı kəndli. Bir padşah özünün əyan əşrəfi ilə birlikdə gəzib dolaşarkən, tarlada cüt sürən bir əkinçi babaya rast gəlir. Adamın canla başla çalışdığını görən və bundan xoşlanan padşah kəndlini yanına çağırıb onunla danışmaq istəyir. Bir qədər söhbətdən sonra öyrənir ki, heç tarla həmin kəndlinin də deyil. Özü də gündə 15 quruş zəhmət haqqına işləyir. Padşah zəhmət haqqının bu qədər az olmağına heyrət eləyir. Çünki padşahın sarayının bir günlük xərcini ödəmək üçün elə yüzlərlə qızıla ehtiyac vardı. Ona görə də padşah çaşıb qalır. Padşahın çaşqınlıq içində olduğunu görən kəndli deyir. Böyük həvəsləri, şiddətli istəkləri olmayan bir insan üçün bu pulun özü də çoxdur. Aldığım pulu isə üç yerə ayırıram. Bir hissəsi ilə özüm keçinirəm. Bir hissəsi ilə borcumu ödəyirəm. Qalan üçüncü hissəni də əlimdə sərmayəm olsun deyə yığıram. Padşah bir tapmacıya oxşayan bu sözlərdən heç bir şey anlamır. Gülər üzlü kəndli dediklərini bir-bir belə izah edir. Pulumun bir hissəsi ilə borcumu ödəyirəm söyləyərkən demək istədiyim bu idi ki, mənə uşaq olduğum zaman ən böyük şəfqəti göstərən ata və anama pul verirəm. Pulumun əlimdə sərmayəm olsun deyə ayırdığım hissəsi isə övladlarımın təhsilinə, oxumağına xərclənməkdədir. Ümid eləyirəm ki, mənim dəlayağım tutulub yeriyə bilmədiyim vaxt onlar da mənim əlimdən tutacaqlar, mənə yardım göstərəcəklər. Pulumun qalan o biri üçüncü qismini də ki, öz ehtiyaclarım üçün xərcləyirəm. Padşah öz cəmaatı içərisində belə bir gözəl davranışlı adam görməyindən çox razı qalır. Namuslu, vicdanlı bir kəndlinin alnından öpür və onun uşaqlarının bütün təhsil xərclərini öz üzərinə götürür. Uşaqlar da böyüyüb yetişdikləri zaman atalarının yanından bir an belə olsun ayrılmır. Ona hər cür köməklik göstərirlər.